Fransa prezidenti Emmanuel Macron Rusiya prezidenti Vladimir Putin ilə telefon əlaqəsi saxlayıb. Emmanuel Macron öz rusiyalı həmkarı ilə Rusiya-Ukrayna münasibətlərini müzakirə edib və 9 dekabrda Normand formatı çərçivəsində Parisdə keçiriləcək görüş haqqında da danışıblar. Macron Putinə Ukraynaya məxsus gəmilərin qaytarılması ilə bağlı öz minnətdarlığını bildirib və qeyd edib ki, bu addım görüşün xoş atmosferdə keçməsi üçün vacib amil ola bilər və yekun nəticəyə müsbət təsir göstərə bilər. Xatırladım ki, noyabr ayının 18-də Rusiya tərəfi Qara dənizdə Ukraynaya məxsus 3 hərbi gəmini Ukraynaya təhvil verib. Bu gəmilər bir il öncə, 2018-ci ilin noyabrın 25-də Kerç boğazını keçərkən Rusiya tərəfindən saxlanılmışdır və səbəb Rusiya sərhədlərinin pozulması göstərilmişdir. Lakin bütün beynəlxalq qanunlara əsasən Krim yarımadası Ukraynaya məxsus olduğundan gəmilər heç bir xarici dövlətin sərhədini pozmayıb və qeyri-qanuni olaraq saxlanılmışdılar. Bu haqda Dəniz Hüququ Beynəlxalq Tribunalının qərarı da var. Bu qərar may ayında verilib və Rusiyadan gəmilərin və onların heyətinin dərhal qeyd şərtsiz azad olunması tələb edilirdi. Dənizçilər isə vətənə yalnız avqust ayının sonunda dönüblər və onların qayıtması üçün Ukrayna tərəfi Rusiyaya Donbas regionunda gedən döyüşlər zamanı əsir götürülmüş 33 Rusiya vətəndaşını təhvil veriblər. Dünən isə nəhayət ki, gəmilər də qayıtdı. Lakin Ukrayna hərbi dəniz donanmasının komandanlığının verdiyi məlumata görə gəmilər tam sıradan çıxmış yararsız vəziyyətdədirlər və yalnız buksir vasitəsilə hərəkət edirlər. Ona görə də Odessa limanına onlar yalnız sabah, noyabr ayının 20-sində çatacaqlar. Bu addımı, yəni gəmilərin qaytarılmasını 9 dekabrda Parisdə keçiriləcək görüşə hazırlıq kimi də qələmə vermək olar. Rusiya mətbuatı məlumat yayıb ki, Parisdə Vladimir Putin ilə Vladimir Zelenskinin təkbətək görüşü də baş tuta bilər. Yəni, bu bir neçə görüşə qalmış, bu bir neçə həftə ərzində əgər münasibətlər kəskinləşməsə, onda təkbətək görüş istisna deyil və bu görüşə böyük ümidlər bağlanılır. Ukrayna tərəfi isə öz növbəsində görüş qabağı öhdəliklərindən birini, yəni təmas xəttindən qoşunların geri çəkilməsini başlayıb, artıq paytaxta və regionlarda baş tutan etiraz aksiyalarına baxmayaraq bir neçə qəsəbə qoşunlardan azad edilib və onların yerini polis və Daxili İşlər Nazirliyinin Milli Qvardiyası tutub. İkinci şərt və ən vacib şərtlərdən biri Donbas regionunun xüsusi statusudur. Xatırladım ki, separatçılar Donbas regionu üçün xüsusi bir status tələb edir və onlar xüsusi status deyəndə Rus dilinin Donbas regionunda dövlət dili elan olunması, Donbas regionunun öz silahlı qüvvələrinin olması və Rusiya ilə sərhəddə məhz bu silahlı qüvvələrin nəzarət etməsi və bütün münaqişə ərzində Ukrayna qoşunlarına qarşı vuruşmuş bütün insanlara amnistiya tətbiq edilməsini tələb edirlər. Ukraynada isə bu status haqda qanun bir mənalı qarşılanmır və cəmiyyətdə də Ukrayna Ali Radasında da hələ ki yektillik yoxdur və bugün demək olar ki, Donbas regionunun xüsusi statusu Ukraynanın ən yaralı yeridir. Fuad Əliyev, Real TV, Ukrayna Bürosu.